Samsung markalı paltar yuyan ədvoşlarda hamının soruşduğu bir şey var. Özü özünü yuma proqramı necə olur? Diqqətlə baxın, göstərirəm. Bu modeldə heç olmasa yorumlarda bir sağ ol yazın. Bir bu videonu dosta tanışa göstərin, onlar da maarifləndirsin bu videodan. Bir də takib alın ki, belə maarifləndirici video olanda sizin qabağınıza çıxsın. Bizim səhifənin videoları sizin qabağınıza TikTok özü avtomatik çıxardacaq. Baxın, indi bu modeldə özü özünü yuma necədir göstərirəm. Baxın, qoymaq istəyirsinizsə, paltaryuyan sönülü vəziyyətdə yandırırsınız birinci paltaryuyanı. Sonra burada açıska baraban var, baxın. Bu knopkanı basırsan, burada ışığı yanacaq. Ondan sonra da start verirsən. İçinə paraşok tökmürsən, heç nə tökmürsən, heç nə vasitə lazımdır. Bu özü özünü yumadır. Paltaryuyan özü içində yəni bir başqa qaydalarla başlayır fırlanmağa, o isə özü özünü yuma proqramı sayılır. Kimin paltaryuyana təmirə ehtiyacı var, kondisioner, qab yuyan, soyuducu, bizə müraciət edə bilər, görülən işə yazılı zəmanət veririk, hər bir iş problemsiz həll olunur, düzəlməyən paltaryuyan da yoxdur. Yorumlarda heç olmasa bir dənə fikri bizə çox sağ ol yazın ki, biz də bunlardan maarifləndirici videoları daha çox çəkək, yoxsa heç nə yazmırsınız, biz də həvəsdən düşürük. İndi kim hansı model barəsində nəsə istəyirsə, yorumlarda yazın ki, mən bu modelin bu şeyini istəyirəm, biz onu çəkəcəyik hamısını.